Lənkəranda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Haftanı kəndi ərazisində qeydə alınıb. Lənkəran rayonunun İləş kənd sakini Əhliman Əliyev idarə etdiyi VAZ 2107 markalı mini maşını ilə hərəkətdə olarkən idarə etməni itirib. Nəqliyyat vasitəsi yoldan çıxıb və elektrik dirəyinə çırpılıb. Zərbənin təsirindən sürücü və avtomobildə sərnişin qismində olan sürücünün oğlu İləş kənd sakini 12 yaşlı Murad Əliyev ağır xəsarət alıblar. Hadisə səhər-səhər Əhliman Uşağı məktəbə aparırmış, öz uşağı. Yol sürüşkən olub, sürət də çox böyük olmayıb. İndi tormuz verib maşına, necə olub sürüşüb, dəyib stolbaya, uşağı da maşında əzilirdi. Yaralılar Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. 12 yaşlı Murad Əliyevin həyatını xilas etmək mümkün olmayıb. Lənkəran rayonu Haftoni kəndi ərazisində qeydə alınan yol nəqliyyat hadisəsi nəticəsində xəsarət alan 2012-ci il təvəllüdlü Əliyev Murad Əhlimanoğlu qapalı kəllə beyin travması, bədənin çoxsaylı sınığı, komatoz vəziyyət, Əliyev Əhliman Cankişioğlu qapalı kəllə beyin travması diaqnozu ilə təbibin tabeliyində fəaliyyət göstərən Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Vəziyyəti ağır olan Murad Əliyev dərhal reanimasiya şöbəsinə yerləşdirilib. Bütün reanimasiyon tədbirlərə baxmayaraq xəstənin həyatını xilas etmək mümkün olmamışdır. Vəziyyəti nisbətən yaxşı olan Əhliman Əliyev müayinələrdən sonra reanimasiya şöbəsində müalicəsi davam etdirilib. Qeyd edək ki, xəsarət alan sürücü Əhliman Əliyev Lənkəran təxirə salınmaz və təcili tibbi yardım şöbəsinin həkimidir. Faktla bağlı araşdırma aparılır.